Gəncə Ağır Cinayətlər Məhkəməsində Tovuz rayonu Dondarquşçu kənd sakini şərti adı Ceyhun Əliyevin barəsində Cinayət Məcəlləsinin 149.2.4-cü maddəsi ilə açılmış cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Kanal 13 xəbər verir ki, hakim Nural Əliyevin sədrliyi ilə keçirilən prosesdə bəzi maraqlı məqamlar üzə çıxıb. Bəlli olub ki, 1982-ci il təvəllüdlü Ceyhun ailəlidir. Onun zorladığı həmkəndlisi, şərti adı Arifə Məmmədova isə 3 uşaq anasıdır və 2017-ci ildə rəsmi qaydada həyat yoldaşından boşanıb, övladları ilə birlikdə anasının evində yaşayır. Hadisəyə gəlincə 2019-cu ilin 15 dekabr tarixində özünə məxsus VAZ-2106 markalı avtomobillə taksi fəaliyyəti ilə məşğul olan Ceyhun zərər çəkən qadını aldadaraq başqa istiqamətdə aparmış, sonra da onu nərmin kimi öldürüb, kürə atmaqla təhdid edib, daha sonra qadına təcavüz etmişdir. İstintaq materiallarından məlum olur ki, Ceyhun Əliyev tutularkən Nərminin qətlinin üstü hələ açılmayıbmış və o da bu hadisə barədə sorğu-sual edilib. Zorlama olayından təxminən 20 gün sonra isə kənd ərazisində Nərminin yanmış meyti tapılıb və qətlin başqa şəxs tərəfindən törədildiyi üzə çıxıb. Məhkəmənin hökmü ilə zorlamada təqsirli bilinən şəxs 5 il müddətinə azadlıqdan məhrum edilib.